adı ilə tanınan Türkiyəli jurnalist naməlum şəxslər tərəfindən qətlə yetirilmişdir. Tanış gəlir. Kimisə haqqı hesab çörədim aynan. Riyaddan daşanda əhvalı dəyişir. Oğlanın adı Riyaddır. Hə, Riyaddır, ha. Mən bu elə bir hissi dəfn eləmişəm ki, bəlkə də onu ömür boyu gözləmişdim. Sən o rahibəni pulla niyə almırsan ki? Mən sənə çək vermək istəyirəm. 1 milyon dollar məbləğində. Əclaf, bir də mənə zəng eləməyəsən, eşitdin? Alçaq. Həsrət eləyərəm hər şeyə. Nəinki narkotikə. Başa düşdün? Başa düşdün deyirəm. Başa düşdün. Milyon! O milyonçudur! Hə? Vardır, ne görün, bəxti vardır. Necə yəni bəxti var? Riyad. Yığışdır kompüterlər və ümumiyyətlə nə gətirmsən hamısını. Çıx get buradan. Nigar, telefon söhbətinə görə özüm-özümə nifrət edirəm. Belə eləyirsən, Əna. Neynirəm ki? Bura niyə gəlmirsən? Səni görmək üçün. Mən sənə dedim axı, biz daha görüşməməliyik. Niyə? Atan hər şey bilir. O məni bıraxdı. İş təkcə atamda deyil. İş bəs nədədir? Riyad, sən mənə cavab vermədin. Nəyi bilmək istəyirsən? Məyər biz bir yerdə olanda pis idi, hər nazınla oynayırdın, nə istəyirdin, eləyirdin, pis idi. Yox, Rəna, hər şey əla idi. O günlər heç vaxt yadımdan çıxmaz. Sənin kimi qadını ən gözəl xəyallarımda görmək istərdim. Amma unut məni, unut ki, biraz rahatlaşım. Gücüm çatmır. Amma de görüm, biz niyə ayrılırıq? Çünki mən başqasını sevirəm. Sevirsən? Hardan bilirsən ki, bu sevgidir? Axı, sən heç vaxt sevməmişsən. Mən bunu hiss edirəm. Yaxşı-yaxşı fikirləş, Riyad. Bəlkə bu sadəcə ehtirasdır. Lazım deyil, Ana. Özünü yorma. O, mənim həyatımın mənasına çevrilib. Biz səninlə ayrılmalıyıq. Bu, mənim qəti qərarımdır. Yadında saxla. Dünyada heç bir qadın səni mənim qədər sevə bilməyəcək. Başa düşürəm, Riyad. Ürəyə hökm eləmək mümkün deyil. Təəssüf. Burada bizim yollarımız... Ayrılır. Çox təəssüf. Qoyma sən ötürüm. İşidirsən, Riyad. Həyat çox dəyişkəndir. Mən sənə nə vaxtsa lazım olsam, zəng elə. Ona görə də mənim nömrəmi... Telefonunun yaddaşından silməyə tələsmə, əzizim. Tələsmə, yaxşı. Narahat olma, Rəna. Sənin telefonun mənim öz yaddaşıma yazılıb. Sən məşuqunu itirmişsən, dostunu yox. Səhvim var, Riyad. Mən sevgimi itirmişəm. Bunlar başqa-başqa şeylərdir. Bir şey lazım olsa zəng elə. Ötürmə məni. Lazım deyil, Riyad. Lazım deyil.
Merhaba. Merhaba. Burada her şey yazıyor. Güzel. Riyad Ganiyev'in bu işle bir ilgisi yok. İlgisi olan adamlar yüksek tabakadandılar. Peki ceset ne oldu? Bugün Türkiye kaldırdılar. Bunun içerisinde her malumat var mı? Evet. Tamam. Sen şimdi kendini benim yanımda fazla gösterme. Senin de arkanca bir nazar yetirebilirler. Please write down 1616. Okay? Okay. No problems. Biraz çekmeyeni. Dolma da. Çok best. Sağ olun. Çok sağ adam. Yaşlılar birliğinde ne var ne yok. Ne ela dolmadı. Güle hanım siz pişirir misin yoksa ne güle? Kaşınıza geliyor. Eladı. O dakika bilinir ki esin sənət əsəridir. Yumuşa. Ağza koyan kimi eriyir halva kimi. Ela. Fidan pişirir de. Fidan. Siz hele onun hingalını yememişsiniz. İnşallah onu da yiyerek. Halal olsun, eladı. Yaxşı Gülü hanım. Bəs Nigule necə? O da yaxşı xoraya pişirebilir. Necə deyim? Düzün deyim. Elbette. Belə də fidan kimi yok. Ama bir balaca pişirebilir. Eybi yoktu. Ere gedenden sonra ona yiyemişimi lazım olmayacak. Merdam heç koyar ki onun elə ağdan qaraya dəysin. Aa, nə yaxşı. Xörəkləri Merdam pişirəcək. Bu nə danışır? Merdam niyə pişirir ki? Hə, qulluqçulara nə gəlib ki? Bəli, bəli, bəli. İnşallah yaxından qohum olarıq. Bizi lap yaxşı tanıyarsınız. Allah boysa, Allah boysa. Heç Merdam koyar ki onun elə ağdan qaraya dəysin. Hə, nə deyirsən Gülü xanım? Bilmirəm. Belə işlərə elçin baxır. Hə. Hoş gelmişsiniz. Sağ, sağ olun, çok sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Biraz da çekin, hoş vakti olsunlar. Elçin müəllim. Bəli. Yazıçılar İttifaqı belə bir zəruriyyətlə üzləşib. Rusiyalı həmkarlarımız bizdən Moskvada keçiriləcək silahdan güclü qələm müsabiqəsi üçün iki əsər istəyib. Bunlardan biri nəsr, digəri isə poema janrında olmalıdır. Poemanı artıq seçmişik. Mən təklif eləmişim ki, nəsr janrını sizə havalə eləyək. Əminəm, müasir yazıçılarımızdan ölkəmizin ən layiqli təmsilçisi
siz olacaksınız. Bir de ki galibleri Fəxrəddən başka büyük mərbilərde pul mükafatı gözləyir. Bu şərəfli işi mənə etibar etdiyinizə görə minnətdaram Rəhim müəllim. Dəyməz, dəyməz Elçin müəllim. Bu etibarı siz öz gözlərinizin nuru bahasına qazanmısınız. Fida, get plov gətir. Yaxşı, yaxşı. Nur qələm əhlinin məcburiyyətə qaldığı bir hissdir. Lakin məni bir şey maraqlandırır. Mövzunu mən anladım. Silahdan güclü qələm. Lakin indi siz mənə deyin görüm. Bu mövzu istədiyimiz şəkildə təqdim olunur, yoxsa dar bir çərçivəyə çıxır? Hansı versiyalar var? Xeyr, xeyr. Seçiminizdə tam azadsınız. Amma mənim fikrimi bilmək istəyirsinizsə, yaxşı olardı ki, köhnə sovet məkanında alışan millətlər arası münaqişələrə toxunasınız. Onların həlli yolunda sivil metodları göstərəsiniz. Çox aktual mövzuya toxunmuş olardınız. Razıyam. Hal-hazırda bu çox aktual bir məsələdir. Axı bizim də yaralı yerimiz var. Qarabağ. Arif bəlim. Bəli, bəli. Maraqlıdır. Siz bu barədə nə fikirləşirsiniz? Mən nə fikirləşirəm? Əgər müsabiqə nəzərdə tutulubsa, yəqin sizin yazdığınız əsər birinci yer tutacaq, mükafat alacaq. Buna mənim heç bir şübhəm yoxdur və olmayacaq da. Mama, bunu da fidan bişirir. Xanım, bu zəhmət olmasa ora qoyundan. Deyirə bir oğlun olsaydı, fidanı da alardın onun üçün. Qoy bura. Bayağı bunu fikirləşirəm mən də. Doğru da. Çox qəşəng qızdı. Hə, ay, ay. Deyəsən, bizim bura nə üçün gəldiyimizi unutmusan axı. Aaa, doğrudan ha! İnsafın olsun da, belə gecə səhərəcə oturasıyıq burada. Alternativ... Alternativ, de də! Niyyətlərə görə, mən də bayaqdan bunu demək istəyirdim. Hə, hə, əsas məsələ. Dolma məsələsi... Dolma diləmi? Aş yiyirsən. Deməli... Əsas məsələ. Məsələ bundadır ki, biz bugün... Gəlmişik ki... Yağlı yerindən. Belə... Sroşno. Arif mənim, bəlkə... El adəti üzrə... Zarafat edir. Nigar xanımın... Niguləni, Niguləni! Niguləni, Niguləni. Mənim... bacım oğlu Mərdana almaq istəyirik. Hə, hə. Mən Mərdan haqqında nə deyim? 5 otaqlı mənzili var. Hə, görürsən də nə deyim? Şəhər məhkəməsində hakimdir. Maşallah, maşallah. Qabiliyyət düşürüm. Bir sözü mənim. Mərdan, Nigara, firavan... həyat bəxş eləmək niyyətindədir. Arif müəllim, firavan həyat yaxşı şeydir. Amma məni başqa bir şey düşündürür. Görəsən, mənim qızım, sizin bu dediyiniz o firavan həyatda xoşbaq olacaq, ya yox? Hər şey var dövlətlə ölçülmür. Daha vacib amillər var. Mən sizinlə tamamilə razıyam, Elçin müəllim. Xoşbaqlığı pulla almaq mümkün deyil. O qədər varlı ailələr tanıyıram ki, hamısı da sonradan dağılır, Allah göstərməsin. Xoşbəxtlik üçün əsas sevgi, hörmət lazımdır. Bu hər şeydən vacibdir. Düz deyirsiniz, Lalə xanım. Elə biri bizim qonşumuz. Hə. Heç üçən gəlin olmadı. Yazıq. Ay, nə danışırsan az, Allah göstərməsin, Allah uzaq eləsin. Çox sağ olun. Ziyafətə görə... Buyurun. Mən istərdim ki... Biz bir şirin çay içək. Yox, Arif müəllim, bağışlayın. Bugün şirin çay içə bilməyəcəyik. Qaldı bir həftədən sonra. Nə? Elçin müəllim, şirin çay hamı üçün xeyirlidir. Xüsusən də sizə. Müsabiqə üçün əsər yazırsınız. Beynəlxalq müsabiqəyə səviyyəyə bilet alırsınız. Bu dəqiqə glikoz da hamıdan çox sizə lazımdır. Rəhim müəllim, elimizin adət ənənəsi var. Mən dedim, qaldı bir həftədən sonra ya. Eybi yox. Bir həftədən sonra gələrik. Gedək.
Ver, ver mənə. Mama. Aç, ver kızım, ver mənə. Bu qonaqlar kim idi? Bunlar, nə bilim, babamın qonaqlarıdır. Sakit dur kızım, deyən deyən. Bu qonaqlardan xoşum gəlmədi. Heç mənim də xoşum gəlmədi kızım. Nigar. Gülüm. Hı? Sən bu barədə nə fikirləşirsən? Nə vaxtdan mənim fikrimlə hesablaşmağa başlamısan Elçin? Onsuz da öz bildiyini eləyəcəksən. Öz bildiyi, öz bildiyi. Onu da bilginən ki, bu cənablar elçiliyə yox. Güz göstərməyə gəlmişdilər. Əgər mən onlara rədd cavab versəm, geri bu şəhərdən köçüb gedəm. Mənim kitabım bağlandı. Özün bilirsən ki, yazmaqdan başqa əlimdən heç bir şey gəlmir. Heç bir nəşriyyat da məni yaxına buraxmayacaq. Bəs onda nə ilə dolanacaq? Bu haqda fikirləşmisən? Neysə. Nə gəl, qızım. Ah, mənim gözəl balam. Gəl bura görün. Buyum, baban səni heç görməyib. Fidan, kızım, gel uşağı apar. Mani, gel gidey, gel gidey. Nigar, sen eyler. Gel gidey. Gel de. Kulak as, kızım. De görüm, ne için bu oğlanı ere gitmek istemirsen. Gözel göçe oğlandı, küfür değil ki. Hepa. Ama çok alçak, acılaf adamdı. Nereden bilirsin? Bunu bütün şehir merkemesi bilir. Sen onun ilan gözlerini görürsen hele, hüküm okuyanda. Hele bir laf insanları hepsi xanaya göndermekten hız alır. Yaxşı, yaxşı, şişirtme. O cinayetkarları hepsi xanaya atır. Allah'ın dostum, pabili değil. O çok şerefsiz, alçak insandı. Merdan, kasıbları, imkansızları hepsi ettirir. Ona rüşvet veren adam isə, bu laf onun anasını belə qətli ihtiran olsun, onu həbs etdirməz. Bax bunu, çok güzel dedin. O da bilinir ki, yazışı kızısın. Yaxşı arxayın ol, kızım. Mən səni o oğlana ərə verməyəcəyəm. İstəyir yerlə gök bir olsun. Sən, mən deyən oğlana ərə gedəcəksən. Bildin? Əlbəttə, pa. Gülüm, Nermini hazırla, parka gezmeye yaparım. Uşağa təmiz hava lazımdır. Bu aksaldan sonra elə mənim özümə də. Fidan, qalxını buyur, mənim balans. Məni. Yıxmaram, qorxma. Qorxdum. Sənə görə qorxuram, yıxılaram üstü Onurğan zadın sınar. Sonra o biri elçilərin gəlməyinə ehtiyac qalmaz. Qorxma, yıxılmarsan, sən quş kimisən. Bax, kim deyir ki, mənim bacım 95 kilodur. De mənə, boğumun şərəfsizi. Birincisi 95 yox, 94 kilo. Səhvi düzət. İkincisi, mən sənin üçün filzat deyiləm ki. Yaxşı, Fidan, səbirləşmə. Fidan, sən bilsəydin bizdə nə boyda bəla, uzaq keçdi. Əgər sən bilsəydin... Sevinmə, Nigar. Bugün keçib, sabah keçməyə bilər. Necə yəni? Çox sadəcə. Sabah başqa elçilər gələr, atamız da deyər ki, getməlisən, və salam. Sonra da başlayacaqsan bütün ömrün boyu ahıldamağa. Of, Riyad, ah, Riyad. Fidan, yox, heç vaxt. Getmərəm, ölərəm, amma getmərəm. İndi mən sevgin dadını biləndən sonra sevmədiyim adamla heç vaxt yaşamaram. Allahın dostu, özümü öldürərəm, amma yaşamaram başqa adamla, evlənmərəm.
Zəhri içib uzanaram yatağıma. Səssiz səmirsiz. Gedərəm bu dünyadan. Yaşamaram riyadsız. Ay Allah, sən nə axmaq qızsan Nigar. Nə sərsə qızsan. Axı var riyad, o səni sevir, sən də onu sevirsən. Cəmi bir addım lazımdır ki, siz bir yerdəsiz, xoşbəxtsiz. Nə qədər axmaq olasan ki, bu addımı ata bilməyəsən. Sən necə adamsan Nigar? Fidan, axı mən ona necə deyim ki, mən səni sevirəm. Mən sənin dərdindən yaşaya bilmirəm. Gecələr yuxum əyişə çəkilib. Sən özü düşəyirsən, sən deyərsən. Necə deyim axı Fidan? Yaxşı, demə. İşarə elə. Arif adam tez bilməlidir, başa düşməlidir. İşarə? Hə. Hansı yolla? Fidan, fikirləş. Axı mənim bacım ağıllıdır. Yaxşı. Fikirləş. Mən sənə öyrədərəm, amma bir şərtlə. Nə şərt desin? Mən qəbul edirəm. Bilirsən, Nigar, mən sənə öyrədərəm. Amma gərək sən də bu boynundakını mənə verəsən. Yaxşı. Qurbandır sənə. Ver, hə. Onu da ver. Hə. Amma sən elə bilmə, ya, mən şəraitdən istifadə edirəm. Mən elə adam da öyrəm. Yaxşı, Fidan, qurban olum, danış üzmə məni. Gəl otur burada. Yadva gəlir, sən deyirdin ki, onun ayın 20-si ad günüdür. Hə, nə olsun? Nə olsun? 3 gündən sonra, hə. Onda diqqətlə qulaq asın. Danış, danış. Danış, sonra taxarsan da. Deməli belə, 3 gündən sonra... Sən bilirsən ki, səni mənim ad günümü anam bağışlayıb. Bugün mənim 30 yaşım tamam olur. Sənin neçə yaşın var? Başa düşmədim. Nəysə, hər halda mən səndən 5-6 bayram böyük olaram. Bilmirəm, sizdə Afrikada necədir? Amma bizdə böyüyə hörmət var. Ona görə də danışanda səsində hörmət hiss olunsun. Nəysə, mən gedirəm. Bugün məni böyük imtihan gözləyir. Tutuquşuya görə çox solma. Hə? Siz həmişə öz arjinallığınızla seçilmişsiniz, Sara xanım. Səni təbrik eləyirəm. Çox şadam ki, hədiyəm xoşuna gəldi. Çox xoşuma gəldi. Bu quşun adını qraf qoymaq istəyirəm. Nə? Qraf, özü də. Maşallah, anamalı ikiniz də nadir nüsxəsiniz. İndi də qraf gəldi. Riyad, səni təbrik eləyirəm. Düzdür, mən öz orijinallığımla seçilə bilmirəm. Amma mənim də sənə balaca bir hədiyyəm var. Bu vizitka M-Bankın direktorunundur. Danışmışam, sənə 10 il müddətinə 8 milyon euro kredit verəcəklər. Mənə belə gəlir ki, bu sənin təzə proyektin üçün bəs eləyər. Sağ ol, pa. Əlbəttə bəs eləyər. Nəhayət ki, mən öz təzə proyektimi həyata keçirə bilərəm. Ver bir baxım. Qulaq as, oğlum. Bugün sənin 30 yaşın tamam olur. Əvvəl-axır sən həyatının əsas proyekti barədə fikirləşməlisən, ya yox? Nə proyekt o? Toy. Evlənmək lazımdır. Taytuşların hamısı ev eşiyi sahibidir. Vaxt keçir axı. Uzatma bu işi. Papa. Mama. Hə? Mən sizə bir vacib məsələni deməliyəm. Çoxdan demək istəyirdim. Amma bugün əsl vaxtıdır. Sözün düzü bir qızı gözaltı eləmişəm. Adı Nigardır. Şəhər məhkəməsində məsləhətçi işləyir. Bax, evlənərdim o qızla. Bəs nəyə gözləyirsən? Amma bir məsələ var ki, sizin xoşunuza gəlməyəcək. Çox belə xırda məsələdir.
Ama narahat olmayın. Belə də, kızın balaca bir uşağı var. Necə? Uşağı var. Hadi. Belə də. Ama indi heç bir problem yoktu. O kız artık duldu. Ne? Duldu? Hey gülüm, sen niye dul almalısın ki? 16-17 yaşında kızı olan bütün nazirlerin gözü sendedir. Bu dul hardan çıktı? Baba bir şey deyim, ama hatırınıza değmesin. Beni sizden yaxşı tanıyan yoktu. Bilirsiniz ki hayatta ancak istediğime nail olmak istedim. O kız razı olarsa evlenirim onunla. Başkası mənə lazım deyil. Necə lazım deyil? Sizə mənim xoşbəxtliyim lazım deyil. Mənim xoşbəxtliyim onun əlindədir. Yaxşı. Yaxşı oğlum, qoy sən deyən olsun. Get onu da dəvət elə bağa. Ah, bugün sənin əziz günündür. Biz onunla tanış olmaq istəyirik. Mama, səndən yoxdur ki. Sən həmişə məni xilas etmisən. Deməli belə. Sən hər şeyi bizsiz həll eləmsən. Heç olmasa de görək valideynləri kimdir? Baba, valideynlərindən heç narahat olma. Anasını deyə bilmərəm. Amma atası məşhur yazıçıdır. Elçin Əliyev. Yəqin ki, onu tanıyırsan. Oxumuşam. Pis yazmır. Axşam onları da dəvət elə gəlsinlər. Sizdən yoxdur ki. Açacağım ürəyimi bugün o qıza. Qoy Allah özü kömək olsun mənə. Ne uzun çekti? Gel sesi be. Özüm lonkadan öğrenmişe de geçkirem. Menden çok geçkirsen sen. Senen de hiç sözlü bey olmur. Dur be buram. Hele tez çıkak. Sen burada ne inirsen? Ben burada ne inirim? Ben öz evime gelmişim. Bak sen hemşe deyirsen ki bura bizim evimizdi. Görün bu fahişe burada ne inir? Zaur, açarları bir, ben seni maşında gözlerim. Bana davadalaş lazım değil. Sen diyen bir dakika. Sen kes sesi verim. Ne o kadar çıkarsan burada? Ne şuna salmışsak ki? Sen uğraşsan. Sen etmiş şuna salma. Sen etmiş şuna salma. Sen etmiş şuna salma. Sana nifret eliyirim. Əclaf. Nifret eliyirim sana. Allah cezanı versin. Allah verecek görersen. Görersen. Gözlerim. Hani? Salam Nigar. Salam. Necəsən? Yaxşı. Deyəsən, mənlə danışmaq istəmirsən. Düzün bilmək istəyirsinizsə, yox. Yaxşı, bəs sizdən nə xəbər yoxdur?
Cevap eşitmək istəyirsiniz? Yox. Deyəsən, sən anlatan başa düşmür ki, biz yox cavabını öyrəşməmişik. Atıva elə belə də çatdıra, yoxsa ona baxa başa gələr. Çıxın gedin buradan, mən sizinlə danışmaq istəmirəm. Niyə, o küçüyə görə? Yaman pişir, bax sənin başımı. Mən sizə dedim ki, çıxıb gedəsiz. Nigar, yerlə göy bir olsa da verəsən, mənimsən, mənim. Bıraxın, eşdirsən, qolma, yoxsa eşdirsiz. Yoxsa məhv edirəm, eşdirsən. Çəkəlinim. Rədd ol, bayra gic qəsər. Bu nədir belə, Nigar? Nə olub? Nə yaxşı ki, sən gəldin Riyad. Mira xanım ardadır. Xəstələnib, səhər zəng eləmişdi ki, gəlməyəcək. Bəs bu gicbəsər nə istəyirdi səndən? Nə isə, keçdi. Nə keçdi? Mən sadəcə bilmək istəyirəm. Mənim sevdiyim qızın nə günahı var? Niyə yoldan keçənin biri onun üstünə qışqırır? Tutaq ki, bildin. Nə dəyişəcək? Düzündür, Nigar. Sənin kiminsə var? Yəni, sevdiyim adam? Bəli. Var. Necə yəni var? Haradan çıxdı o düşbərə? Sən ki, heç kimi bəyənmirsən? Bağışla da, bir səhv eləmişəm. Yox. Niyə səhv edirsən ki? Həyatda da. Kimsə kimisə sevməlidir də. Nə etmək olar? Həmişə kimsə üçüncü olur. Deyəsən, bu dəfə artıq adam mənim. Eybi yox. Mənim kişi kimi dönüb getməyə qürurum çatar. İnan ki, çatar. Əlvida. Əlvida, Nigar. Mən səhv eləmişəm ki, səni sevmişəm. Xoşbəxt ol. Riyad. Bəli, Nigar xanım. Bəs, bilmək istəmirsən ki, sevdiyim adam kimdir? Nə fərqi var ki? Fərqi var. Stolvun üst yeşiyini aç, onda bilərsən. Nədir? Sən sevgilimi mənim yeşiyimdə gizlədirsən? Ələ salma məni, get, aç. Yaxşı. Açıram. Amma gələn dəfə, onu öz yeşiyində saxla. Baş üstə. Nigar. Sən bunu mənim üçün... Bax, sənə o dediyin düşbərə, odur. Bax, həmin bu adamdır. Riyad, hara gedirik? Bəs təcrübə? O təcrübə qutardı, Nigar. İndi başqa təcrübəyə keçəcəyik. Məhəbbət təcrübəsinə. Mən hələ inanmıram ki, bu doğrudan da baş verir. Riyad, bəs də ömrünü qısaltdım. Allaha qurban olun, Nigar. Sən bilsəydin, bu sözü necə gözləyirdim. Bu hardan gəldi, hələ? Hələ, hələ, hələ. Allahın öyrəzəsi, qurban olun Allaha. Görürsən nələr olur. Thank you.
Sağ ol gözüm. Sağ. Sağ. Senin sağlığı var Riyad, bu insanat günüdür. Sevirəm seni gözəlim. Bundan sonra mənim üçün ancaq bir şey həyatda pis ola bilər. Nə? Səninlə eyni dünyada ayrı yaşamaq. Mən də bu dünyada sən, mən. Mən deyəsən biraz keyfliyəm. Bu şərab belədir. Məni də tez tutur. Bugün ilk dəfədir keçirəm. Ama gülme bana. Öz aramızda. İlk defa için hiç de pis değil. Korktum ki içmesem. İçmesen ne? İçmesem fikirleşersen ki Nigar kübar aileden değil. Kübarlık hiç içmekle ölçülmür. Böyle şeyi aklına getir. Rəqs eləməyə halım var. Bıraxmasan yıxılmaram. Mən səni heç vaxt, heç yerə bıraxmayacağım. Nigar, buna görə ürəyini buz kimi saxla. Buyurun Nigar xanım. Özü pis hissediyorsan. Çok pis. Eybi yok. Şimdi giderin ömrüye. Biraz dinceli özüne gelersin. Aha. Gidelim.